Hamını salamlayıram, məni izləyən hər kəsə öz təşəkkürlüyümü bildirirəm. Mən bugün uşaqların sevimlisi olan Aladik şirin kökə hazırlayacağım. Siz də hazırlayın, uşaqlarınız sevinsin. Bunun üçün bizə lazım olacaq un, bir stəkan qatıq, bir ədəd yumurta, bir çay qaşığı soda və çay qaşığının ucunda duz və bir stəkan şəkər tozu. İndi keçirik hazırlanma qaydasına. Dərin qabı götürüb, ilk öncə qatığı əlavə edirik. Sonra yumurtanı. Sonra bir çay qaşığı soda. Və bir çay qaşığının ucu qədər duz. İhmalca qarışdırırıq. İki xörək qaşığı ilə bir un əlavə edib, yenidən qarışdırırıq. Yenə iki qaşıq un əlavə edib, qarışdırırıq. Təkrar 2 qaşıq əlavə edirik. Qarışdırırıq. Bax belə qarışdırdıqdan sonra 1 stəkan şəkər tozunu əlavə edirik. Yəni zövqə görə şəkər tozunu həm azalda, həm də çoxalda bilərsiniz. Və son bir qaşıq un əlavə edib, yenidən qarışdırırıq. Baxın, belə bir xəmir alacaq. Əgər çox durudursa, ununu artıra bilərsiniz. Tavaya yağ əlavə edib, yaxşıca qızdırırıq. Altını da çox qaldırmırıq. Belə bir qaşıq köməkliyi ilə xəmirimizi götürüb, bir hissəsini götürürük beləcə və ehmalca qızmış tavaya tökürük bu qaydada. Və görəcəksiniz ki, xəmirin üzərində deşiklər əmələ gəlib. Deməli, xəmirimizi çevirə bilərik. Çevirib, obru üzünü də qızardırıq. Qızardıqdan sonra servis edirik. Budur, artıq aladikimiz də hazırdır. İndi mən sizə xəmirin içini göstərmək istəyirəm. Baxın, çox yumşaq pambıq kimi və çox dadlıdır. Hazırlayın, uşaqlarınız sevinsin. Bugünlük bu qədər. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmayı unutmayın. Sağ olun, salamat qalın.